Mən bir söz deyim. Mən ki, çok əsəbləşdimsə, nəsə mənə çok pis təsir elədisə, elə bil ki, mən lüğətdə söz bilmirəm. Gəlmir heç nə, beyin dumanlanır. Sonra gedirəm evdə, sakitləşirəm. Allah bax. Sən niyə bunu demədin? Sən niyə onu demədin? Yanında bunu deyərdin, böyründə onu deyərdin, sağında onu deyərdin, solunda bunu deyərdin. Ha bax deyərsən. Bərba. Dilarə, xəngəl yanında acıqası, qurudu, qatığı. Nəsib, heç deməklə mən nələr deyə bilərmişəm. İndi mən təzdən hərirəm, fırlayıram o adamı, axtarıram, tapıram. Təzdən temanı salıram. O hazırladıqlarımı deyirəm, əsəbləşən vaxtı yenə yadımdan sən əsəbləşəndə nətər sakitləşirsən? Sazla mı, sözlə mi? Mənim əsəbləşməyimi, yəni ki, o xoş üzümü də Allah görür. Heç nə qalmır orada. Əsəbləşdim heç nə? Mən əsəbləşdim heç nə, gedirəm, sazı götürürəm, başlayıram, bir dənə qəşəh mahnı oxuyuram, deyirəm. Əzaflı Mikail deyib ki, gördün ki, əsəbləşdin, üç dəfə deyilən niçovu. Həlası. Əgər əsəbləşdirsə səni, nəyini döyərsən mənim? Bal çəkərəm, yağ çəkərəm. Bəli.